İdarəsinin 1-ci polis bölməsinin əməkdaşlarının həyata keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində Corat qəsəbəsi ev 166-da yaşayan 51 yaşlı Sabir Sadıqov saxlanılıb. Əvvəllər də məhkumluq həyatı yaşayan Sadıqov şəhərin estetik görünüşü üçün əkilən gülləri kökündən çıxararaq satırmış. O, ilkin ifadəsində hadisəni gecə saatlarında törətdiyini və əməlindən peşman olduğunu deyib. Faktla bağlı Sumqayıt şəhər polis idarəsində özgənin əmlakını talama və ziyan vurma maddəsi ilə cinayət işi açılıb. Araştırmalar devam ettirilir. Ben yakınlaştım hele oraya, bizi ölmeli. Post patrol bana yakınlaştı. Uşağı da öyle mi? 51 yaşım var bana. Bu bana yaraşan şey de öyle. Hər halda düzgün bir iş deyil, ona görə də ehtiyatlı olmaq lazımdır, nəfsə hakim kəsilmək lazımdır, nəfsimizə hakim kəsilməliyik, nəfsimizə qənim kəsilməliyik, nəfsə qənim